Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir. Doktor Can Polat Klinikasının əməkdaşları olaraq 2016-cı ildə biz sonuncu dəfə sizin görüşünüzə gəlmiş. Studiyamızın qonaqlarını təqdim edeyim, sonra mövzunu elan edəcəm. Ukrayna Androqlar Asosiasiyasının üzvü, Androq elmi üzrə Ukraynanın tibb elmləri namizədi, Doktor Can Polat Klinikasının baş həkimi Can Polat İmam. İkinci qonağımız Ukrayna Androqlar Asosiasiyasının üzvü, Doktor Can Polat Klinikasının baş həkimi birinci mavunu Hidayət Mustafayev. Və bir də mən Klinikanın Mətbuat Mərkəzinin rəhbəri Şöhrət Eldəniz. Bugünkü mövzumuz cinsiyyət sisteminin infeksiyon xəstəlikləri, onun əlamətləri və son fəsadlar barəsində olacaq. Amma mövzuya keçməmişdən əvvəl, bayaq dediyim kimi, 2016-cı ilin son verilişindəyik. Mən istəyərdim ki, bir tamaşaçılara bir hesabat xarakteri fikirlər deyək. Klinikada hansı işlər gördük bu il ərzində, hansı uğurlara imza attıq, hansı problemlərlə qarşılaşdıq. Ümumiyyətlə, nə iş gördük? İstəyərdim bu barədə hər ikiniz bəzi məlumatlar verədiniz. Buyur, Hidayət doktor. Salam, axşamınız xeyir olsun. Mən də, deməli, müdürlətimizi, xalqımızı yeni təqdim günü münasibətlə və eyni zamanda 31 dekabr Dünya Azərbaycan Həmrəli Günü münasibətlə təbrik edirəm. Və demək istəyirəm ki, burada, ümumiyyətlə, yəni klinikanın işlərini biz bir neçə qrupa bölə bilərik. Əsasən, yəni bizim doğrudan da apardığımız işlərdə Can Polat həkimin elmişində qeyd elədi kimi milli genofondun qorunması ən ön planda olur. Ümumiyyətlə məsələlərdən biri bu olur. Və milli genofondun qorunmasında Azərbaycanın milli genofondu sağlamla proqramının həyata keçirilməsində biz də biz xırda deməli töhfəmizi verməyə çalışmışıq. Və burada əsasən deməli cinsi yolda yanan infeksiyaların son fəsadlarından, eyni zamanda ailət bütünlüklərində baş verən həm tibbi cəhətdən, həm sosial tərəfdən çox doğrudan da belə daha belə çətin bir vəziyyət olan, yəni son sözü məsələsinin arada qaldırılmasında, eyni zamanda yəni körpə uşaqlarda kriptarxiz məsələlərinin həll olunmasında, onların aradan qaldırılmasında və bunun cərrahi yolsuz aradan qaldırılmasında apardığımız işlər çox böyük uğurlardır və bu uğurları mən deyə bilərəm ki, həm bizi sevindirib, həm kollektivimizi, həm də ki, həm insanların valideynlərini, eyni zamanda bütün millətimizə sevinc bəxş edən hallardan biridir. Eyni zamanda burada toy gecəsi uğursuzluğu kimi, eyni zamanda burada yəni embolizm müalicəsində aparılan məsələlər kimi, eyni zamanda həmin insanlarda infeksiyon prosesindən aradan qaldırılması və uzun müddət, uzun illər ərzində yəni aparılan keyfiyyətsiz və yaratmaz müalicələrin nəticəsində xəstələrin düçar olduğu ağırlaşmaların aradan qaldırılmasında çox böyük uğurlar əldə etmişik. Eyni zamanda burada mən demək istəyirəm ki, varikosel məsələlərində və varikosel məsələlərinin qabardılmasında müəyyən bir rəlləş əldə etmişik. Yəni, doğrudan da burada aparılan işlərin, çünki bilirsiniz, bu məsələnin hər birində, ola bilsin, bugün bunun fəsadı olmursa da, bu müəyyən bir müddətdən sonra bir fəsadlaşmış məsələlər olur. Məsələn, kriptarxiz məsələsi o qədər geniş bir məsələdir ki, burada gələcək bir ailənin, gələcək bir nəslinin taleyi həll olunur. Çünki körpə uşaqlarda aparılan bu məsələlər və həmin xəyalin yerinə gətirib qoyulmasında aparılan qarma-qarışılığı doğrudan da bir nizama salmaq və bu nizama salınandan sonra da o uşaqlarda həyata keçirilən bu uğurları həll etmək və bunu uğuru görmək çox sevindiricidir. Çünki burada körpə uşaqları və bu uşaqlar hansı ki özü-özünə yardım edə bilmir, imdad göstərə bilmir və bunların bizim köməyimizə, yardımımıza ehtiyac var. Və eyni zamanda uzun müddət ərinə, yəni sonsuzluq deyəndə, ümumiyyətlə burada sonsuzluğun bu birincili və ikincili sonsuzluq məsələlərinin aydınlaşılmasına, burada qadın hüququnun qorunmasına yönəlmiş yəni çıxışlar, eyni zamanda aparılan işlər çox böyük uğur sayılır. Ona görə ki, demək olar ki, sonsuzluğu ümumiyyətlə həmişə qadınlara, yəni xas olan bir xəstəlik kimi qabardır və ona qarşı yəni təzyiq aparılır və o qadınların əsəb sistemini demək olar ki, məhv edirdilər. Bunun doğrudan da həm kişilərdən, həm də qadından, yəni ailənin hər iki üzvündən asılı olduğunu biz onlara izah edə bildik və bu məsələləri qabarda bildik və bu məsələdə doğrudan böyük uğurlar əldə edə bildik. Eyni zamanda burada digər bir ağır məsələlərdən biri yaşlı insanlarda deməli prostat və yaxud da prostatın adenomasında olan problemlərin aradan qaldırılmasında onun deməli doğrudan da nə vaxt yerdə həmətə getmək olar, nə vaxt getmək olmaz, nə vaxt da bunu yəni terapevtik yolunu həll etmək mümkündür. Çünki bilirsiniz, xroniki prostatit başqa şeydir, prostat adenoması başqa şeydir, prostatda baş verən bəd xəstəliklər başqa şeydir. Yəni bunların hər birisi ayrı-ayrı, amma bunun hamısının adına bir dənə prostat adı qoyub, yəni xəstənin çox lazımsız vəziyyətdə, lüzumu olmayan bir yerdə demək prostatın çıxarılmasına və yaxud da onun yəni hardasa
zədələnməsinə, eyni zamanda artıq bu da gətirib sonradan həm cinsi zəiflik yaradırdı, həm sidik saxlamanı, yəni problemləri yaradırdı, həm də çox böyük fəsadaşma verirdi. Bu məsələni də aradan qaldırmasında uğurlarımız çox böyükdür. Ona görə də demirə ki, bu 16-cı ildə bizim yəni, gördüyümüz işlərdə daha çox müsbət məsələlər işilmişdir, düzdür. İndi müəyyən bir qism insanlar da onlara səhv etmədiyi üçün, yəni ya onları bu razı salmadığı üçün əlbəttə ki, narazı qala bilərlər. Ona, bu insanlar əlbəttə ki, xəstələrin içində deyil. Bunlar kənardan gələn qüvvələrdir. Ona görə ki, bu bəzi məsələ qabağa çıxsan da əlbəttə ki, burada narazı müsəsində işləyəcəksin. Çünki bəzi insanlar bunu qəbul etmək istəmirlər. Amma başa düşmürlər ki, doğrudan da bu insan taleyidir. İnsan taleyini oynamaq qeyri-mümkün məsələdir. Və ona görə də uğurlarımız olub. Yəni, klinikamızın 2016-cı ildə hidayət doktoru olaraq müsbət qiymətləndirilir. Müsbət qiymətləndirilir. Zambro doktor, siz də böyük bir kollektivə rəhbərlik edirsiniz. Təbii ki, yükün çox səsdə sizin çiyninizdədir. Mən istəyərdim bir klinikamızın 2016-cı ildəki uğurlarını, problemlərini siz də sadalayardınız, deyərdiniz. Çox sağ olun. Birinci, axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Mən də hidayət doktor dediyi kimi qoşuluram yeni təqvim ilinin münasibəti ilə ki, gəlir bu ilimiz 2017-ci il. Xalqımızı təbrik edəm. Eyni zamanda Ulu Öndərdən bizə gözəl bir təşəbbüs kimi qalan Azərbaycan, dünya Azərbaycanlarının həmrəlik günü münasibəti ilə bütün dünya Azərbaycanlarını təbrik edirəm. Gözümüz aydın olsun deyirəm. Bu bayram çox mübarək olsun. Hamının evinə, ocağına xeyir işlər gətirsin. Hamının evində xoşbəxtlik mən arzulayardım. Əzizlərim, biz bu günləri mən istəyirəm həm də Dünya TV kanalının rəhbərliyinə və kollektivinə minnətdarlıq edəm ki, çox sağ olsunlar ki, bizimlə Dr. Canpolad klinikası ilə birgə bir il ərzində Azərbaycan xalqının deyək ki, bu androloji sahədə mariflənməsində deyək ki, onların böyük kömək olublar, böyük dəstək olublar və demək olar ki, ən böyük uduşu da edən xalqımız olubdur. Və ona görə ki, biz bu günlərin bu televiziya vasitəsilə xalqımızla deyək ki, təmasda olmuşuq, söhbət eləmişik, dərdlərimizi bölüşmüşük və televiziya vasitəsilə bu yayılıb bütün dünyaya, yəni mənə xarici ölkələrdən çox zənglər gəlir ki, Azərbaycanlılar, onlar bu Dünya TV-yə baxırlar, bizim eşidirlər və öz dərdlərini, problemlərini həll etmək üçün bizimlə əlaqə saxlayırlar, daha sonra gəlirlər və təbii ki, bunlar hamısı sevindirici bir haldır. Və bu işdə, yenə də deyirəm, Dünya TV rəhbərliyinin və kollektivinin çox böyük əməyi var. Mən bu kollektivi rəhbərlik başda olmaqla bir daha təbrik edirəm. Bayramınız mübarək olsun deyirəm. Yeni 2017-ci ildə sizlərə deyək ki, çox daha geniş bir iş arzulayardım ki, bu cür xeyirxah işlər, bilirsinizmi, hidayət doktoru orada dedi və səmimi bunu qəbul edək ki, biz bir il ərzində xalqımıza çox böyük xeyir verdik. Mən bunu yaxşı bir hal kimi qiymətləndirə bilərəm. Ona görə ki, ən azacığı varikosel əməliyyatlarının qarşısını ala bildik, maksimum. Ən azacığı kriptorxizm əməliyyatlarının qarşısını ala bildik, maksimum. Ən azacığı, deyək ki, burada yanlış diagnoz, qeyri-peşəkarlıqla müayinə və müalicə olunan ailələrdə, cütlüklərdə, hansı ki, güya uşaq problemləri həll olur, güya toy günü qursuzluqlar həll olur, güya burada uşaq salma problemləri həll olunur. Yanlış diagnozlar, yanlış müalicələrlə insanlar hara və kime müraciət etdiklərini bu televiziyanın köməkliyi ilə çox gözəl tutdular, gözəl bildilər və bu xalqımıza böyük bir köməkdir, böyük bir dəstəkdir və biz bunu Azərbaycan xalqının milli genofonduna xidmət kimi deyərəm ki, etdik tibbi nöqteyi nəzərdən ki, sağlam nəsil, sağlam gələcəyimiz olsun. Əziz televiziya tamaşaçıları, bilirsiniz, ola bilər bizi istəməyən, hansı ki bu səhv, süf, yanlış, qeyri peşəkarlıqla görülən işlərlə məşğul olan bizim həmkarlarımız bizdən incidilər də, bizə mesajlar da yazdılar,
bizə qorxulu nağıllar da danışdılar, öldürməklə də hədələdilər, amma təsir olsun ki, bunun heç biri şükürlər olsun, olmadı. Udan xalqımız oldu ki, biz bunları açdıq, tamamilə aşkarladıq, qoyduq ortaya ki, Azərbaycan xalqının Milli Genofonduna təcavüz olmasın. Çünki bu problemi edənlər birbaşa ona təcavüz gözləri başa düşmədən, bunlar bilmirlər nə iş görürlər. Bunlar bilmirlər ki, bugün əməliyyat etdiyi oğlanın toxum hüceyrləri yoxa çıxır, sıfır və o ömürlük sonsuzluq diagnozu yapışır onun bədəninə, onun canına. Eyni zamanda kriptorxizm əməliyyatlarını aparanlar düşünmələr ki, 20 ildən sonra, 15 ildən sonra bu gənc oğlan ailə quracaq, ancaq onda toxum hüceyrləri olmayacaq. Bütün bu əməliyyatları biz dayandırdıq. Allah'a şükürlər olsun ki, bugün demək olar ki, ən azacığı 50% bu işin qarşısı alınıbdır. Bu böyük işdir, böyük məqamdır və buna görə də mən bu kollektivə, bu Dünya TV-nin kollektivinə və rəhbərinə bir daha minnətdaram. Əziz televiziya tamaşaçıları, mən dəfələrlə rastlaşmışam. Bu səhv yanlış diaqnozlar nədir? Xəstə gəlir, söhbət edirik. Xəstə mənə deyir ki, doktor bizim 2 dəfə və yaxud 3 dəfə uşağımız hamiləlik baş verib, 2 aylıq, 3 aylıq hamiləlik inkişafdan qalmışdır. Və bu məqam, demək, bunlar nə ediblər? Deyək, müraciət ediblər ki, bu uşaq problemi niyə bu cür həll olur? Yəni, 2 aylıq, 3 aylıq uşaqlar niyə düşür inkişafdan qalır? Onda deyiblər ki, bəli, varikosel əməliyyat olunmalıdır oğlan. Varikosel olmalıdır ki, çünki niyə uşaq inkişafdan qalır? Güya toxum zəifdir. Ancaq varikosel əməliyyat edib toxumu gücləndirəcəklər. Ondan sonra deyək ki, uşaq inkişafdan qalmayıb, normal hamiləlik edib, sağlam bir uşaq dünyaya gələcək. Çox təəssüf edirəm buna. Mən buna o qədər inanın ki, belə əsəb keçirirəm. Görən bu işi görənlər, sizlər düşünürsünüzmü ki, bunu bir xəstə gedib bir bilənlə də məsləhətləşəcək və siz nə iş görürsünüz? Burada uşağın inkişafdan qalmasını güya həll edirdin, ancaq sonra varikosel əməliyyatından sonra o toxum hüceyrələrinin sayı və hərəkətli faizi aşağı düşdü. İndi ümumiyyətlə hamiləlik baş vermədi. Sən onu bildinmi, o ailənin başına nə işlər gəldi? Bilirsiniz, bu qətiyyən olmaz. Uşağın inkişafdan qalmasının 2 böyük məqam var. Bunu mütəxəssislər bilir. Birincisi, infeksiyon faktordur. İkincisi, genetik faktordur. Qan uyğunsuzluğu. Və burada, əziz televiziya tamaşaçıları, hər bir kəs bilməlidir ki, bu problemin həllində insanlar nə etməlidir? Yalnız klinikanı və həkimi düzgün seçməlidir. Varikosel əməliyyatı, mən arzulərdim də, doktor, biz bu yaxşı işlərimizdən danışdıq, ancaq arzularımız qalıb. Bəli. Mənim müəyyən arzularım var ki, 2017-ci ildə Azərbaycan xalqının Milli Genofondunun xatirinə, Azərbaycan xalqının sağlamlıq xatirinə həkimlərimiz, cərrahlarımız, USM mütəxəssisləri məsləhətləşsinlər androloqlarla varikosel əməliyyatində, kriptorxizm əməliyyatində ora getmək olar, yoxsa olmaz. Mən bunu çox xahiş edirəm sizdən. Çünki varikosel əməliyyatinə vacibdir, getməliyik, getməli deyilik. Onu androloq bilir. Və yaxud da necə gedilməlidir? Nə zaman gedilməlidir? Hansı məqamda gedilməlidir? Bunu demək olar ki, arzum budur ki, gəlin biz bu günün xatirinə, qarşıdan gələn 31 dekabr dünya Azərbaycanlarının həmrəyli xatirinə biz həmrəy olaq, bir olaq. Mən demirəm ki, mən hər şey bilirəm. Mən hər şey bilmirəm. Heç kəs hər şey bilməz. Hər şey bilən bir Allahdır. Və biz nə etməliyik? Bir-birimizlə məsləhətləşməliyik. Və burada, çünki bilirsinizmi, varikosel əməliyyatını aparmaq o ailənin taleyini həll etmək deməkdir. Və burada insan 100 ölçüb bir biçməlidir. Yoxsa sənin xayanda ağrı var, əməliyyat eləməliyik. Sənin toxumun azdır, əməliyyat eləməliyik. Sənin uşağın olmur, əməliyyat eləməliyik. Səndə cinsi zəiflik var, əməliyyat eləməliyik. Səndə uşaq inkişafdan qalır, əməliyyat eləməliyik. Səndə xayanın ölçüsü balacadır, sol tərəf, əməliyyat eləməliyik. Bunlar hamısı yanlış, yalan, böhtən, şərdir. Qəti bunların nesbində əməliyyat olmalı deyil. Amma bütün xalqımızı, bütün demək olar ki, Azərbaycanın gənclərini,
oğlanlarını bu cür aldatarak əməliyyat edibsiniz. Bu əməliyyatın acı taleyini o insanlar yaşayır. Bugünkü bu vəziyyət qarşısı qəti alınmalıdır. Dayanmadan, düşünmədən hemen alınmalıdır. Çünkü bunun sabahı çok acıdır. Sabahı çok ağırdır. İnsanlar bunu bilmirlər. Bilsinler, öğrensinler. Bilirsiniz mi? Bu günlerim, bu problemleri biz hallederken düşünmeliyiz ki kriptorxizm ameliyatı, bu kriptorxizm uşaq, bunun hayası öz yuvasında değil. Bu öz yuvasına düşebilir çok asan. İstivanla da oturdursan, benim hastalarım bunu gözel bilir. Defalarla televizyondan ben demişim, hastalar sonra bana mesaj yazırlar, WhatsApp'ta yazırlar, telefonla zeng vururlar, minnettar gelirler ki doktor, biz istivanlığa koyan kimi şu an hayası hemen düştü yuvasına. Bilirsiniz mi? İnsanlar bunu bilmir. Hele yuvada olmayan ayağına dursun. Elesi var yalancı kriptorxizmidir. Haya gel yuvada olur gel yuvada olmur. Bunlar ne edirlər? Deyirlər gel o kaçır görürsen mi? Tutak onu bağlayıp kaçmasın. Əməliyyat edirlər, öyünü yıxırlar, koyurlar ora. Bilirsiniz mi? Bütün bunlar qəti dayanmalıdır. Haya ölçüdən qalanda, bəli, mən də onu deyirəm. Ölçüdən qalanda o kaçıp gizlenecek. O hayanı tutup bağlamak lazım değil. Aziz hemkarım, aziz kardeşim. O hayanı büyütmek lazım dermanını verip ki o kası kanalına dahil olabilmesin. Ve haya yuvasından kaçmasın. Bunu bu cür halletmek lazımdır. Ancak siz hayanı tutup bağlamakla, dikmekle hayanın damarına, sinirine travma verirsiniz. Hemen haya inkişaftan kalır ve haya olmur. Kurtardı o. Yazık değil mi bu millet? Bu milletin balası, övladı, nevesi. Bu yazık değil mi? Sen niye bunu edirsen? Bilmirsen gel bilenden bir məsləhət ol. Ben bilmediklerim o kadar insanlardan məsləhət alırım. Ben her şeyi bilmirəm ki. Ancak bildiğim sayeni size deyirəm. Məsləhət deşek bunu. Çünkü bu halkımızın ne durumdan bir, iki oğul böyüdür. Onun da birini kriptorxizm əməliyyat edirsiniz. Biri uşaq vaxtı uşaq kışkırır, ağlayır. Qası kanında yırtıq yaranır. Bağırsak düşür ora. Sen bağırsakın əməliyyatını aparanda hayanın damarına sinirine de toğunursan o hayan inkişafdan kalır. Bilirsiniz mi? Bütün bunlar hamısı yanlış, gayri düzgün, gayri mütəxəssis tarafından aparılan işlerdir. Bunlar aparılmalı değil. Bunların karşı alınmalıdır. Sen özün düşünmelisin. Bu senin öz nevendir. Öz övladındır. Sen onu şikile koyarsan mı? Onu vezde koyarsan mı? Halkın balasını, övladını, özünün övladını doğman kimi bak, ondan sonra sen ona məsləhət ver ki, buna əməliyyat eləməliyəm. Gör edersen mi? Heç vaxt etməzsən. Ona göre de xalqın balasında etməyin. Bunları 2017-ci ildə mənim böyük arzumdur, böyük məqsədimdir, dayanmalıdır. Bunları qəti dayandırağın. Əməliyyata ehtiyac olanda, əziz kardeşlerim, mən göndərim də sizin yanınıza. Eləyin də əməliyyat. Ama ne zaman? Hayanı koyuruz yuvaya, deyək ki, istivarnada oturur. Yuvaya düşmür. Mən də başa düşürəm. Onun orada spayka ilə birləşə bilər. Yuvaya düşə bilməz. Onu bilirəm. İstivarnada düşməyəcəkdir. Yaxud hayanın bağı balacadır. O yuvasına düşməyəcəkdir. Burada demək, bunu nə etməliyik? Cərrahi əməliyyat etməliyik də bunu. Mən də bilirəm bunu. Gəlin bunu məsləhətləşəyində. Yoxsa özü yuvasına düşəni və yuvaya düşüb qalxıb düşəni siz niye əməliyyat edirsiniz? Ha? Ne için əməliyyat edirsiniz? Əməliyyat ayağına dursun. Bu halk onun o belası, ben onu demek istedim. Ondan xeyir tapmadı. Ziyan. Niye ziyan tapmalıdır? Niye onun o hayası yok olmalıdır? Gelecekte sonsuz olmalıdır o. Ne için? O biz bunu düşünmeliyiz. Başka koyulan hayalar artık atılan konu sonra. Ona millet onu bilmir ki. Millet elə bilir ki, əməliyyat elədi doktor, evet. İş kurtardı. Millet bilmir ki bu hayanı dartıp zorla, bağlamakla ora bu hay olmadı ki. Millet orasını bilmiyor. Demeli əməliyyatdan qabaq ve sonra onun muayenesi aparılmalıdır. Ve aparılmalı sonra ben lazım da əməliyyat olsun. Hazırlı proses getirmelidir. Tabii işte. Müəyyən dövr o hazırlık getirmelidir. O işler düzgün. Bəli. Diagnoz koyulmalıdır konkret. Ondan sonra həll olmalıdır. Məsləhətli olmadı. Təsəvvür edin. Cərrah bir dənə uzi əməliyyatı etmir. Əlindən baxır. Xaya yuvada deyil. Day, tez əməliyyata stola. Girir xayana, qası kanalına, xayanı tapır. Valideyni alladır. Deyir, oradan girdim, getdim, düz qarın boşluğuna qədər çıxdım, böyrəyə qədər getdim, çıxdım, tapa bilmədim. Mən başa düşə bilmirəm. Valideyn yazıq da gəlib bunu mənə beləcə də deyir. Ay, mənim həmkarım, sənin dediyin kimi, deyir, qası kanalına girdim, barmağımla getdim, çıxdım, düz böyrəyə qədər, yoxdur.
Siz qası kananı böyle ne tergeyip çıkıyorsunuz? Ayıp değil bunlar. Bunları danışmak, bunları hastaları bu cür anlatmak, insanları bu cür anlatmak lazım değil. Hansı ki hemen qası kanalı sen böreğe kadar gitmişsen, tapa bilmemsen qası kanalının yukarı üst dəbirindədir. Onu sen yerini dəqiq bilip oraya girmeliydin. Sen aşağı üst dəbiri açmışsan orada gidip çatabilmemsen, belki de bilerdin, çatabilmemsen, ama sonra camata deyirsən ki xaya yoktur. Ancak senin o zakulçeyle sonra, kağıdından sonra biz orada bağırırız ki xaya qasıq kanalındadır. Ve o qasıq kanalında hemen demek ki əməliyyatsız, zatsız istifanda oturdu xayanı salmış yuvasına. Bakırsınız mı? Eləsi var ki, təsəvvür elə, xayanın tapır, qarın boşluğundadır, hardadır. O deyir ki, mən bunu əməliyyat elədim, yoxdur, bu adam xayası yoxdur. Ancak o xaya var, qası kanalı, onu MRT olunmalıydı. Magnet rezonans tomografiya olunmalıydı. Küçük çarak orqanlarının hamısı yox, bağlamalıdır. Ve ondan sonra o xayanı dəqiqləşdirməlisən ki, bu qarın boşluğunda var mı, yox mu? Eğer varsa, millet burasında bilmir. Hemen oğlan uşağında o var, qarın boşluğundadır Səmən xaya. 15-20 il, 25 il o orada qalarsa, sonra orada xərçəngəni çevirə bilər. Heç o insanın xəbəri də olmaz. Bunu da xalqımız bilmir, bunu da insanlar bilmir. Ve ona göre de bilirsiniz mi, diagnozu düzgün koymak lazımdır. Allah'ın bir ultrasəs müayenəsini etmirsən, MRT'sini etmirsən, dəqiq diagnoz koymadan sen nasıl əməliyyətə girirsən? Sen niye onu edirsən? Veya o da əməliyyət edirlər. Xayanı tapır, düşür, çıxır. Həkim deyir ki, apararsan bunu 2 aydan sonra xaya düşecek. Ay canım, ben başa düşə bilmədim. Bu əməliyyət eləmiş ki, xayanı qoysun yuvasına. Bu tapıb qoya bilmir. Nedir yani 2 aydan sonra haradan düşecek bu? Necə düşecek bu? İnsanlar gedir 2 ay gözlüyür. 2 il gözlüyür. 3 il gözlüyür. Həkimin yanına gedir. Ay həkim, bu xaya düşmür axı yuvasına. Deyir, apar hoppasını düşsün, düşecek. Apar bunu hoppasını düşsün. Çoxlu hoppasını düşsün. Bilirsiniz, dəhşət də bunlar. Bunları mən eşitdikcə əsəbləşirəm. İnsanlar nədir uşaq formasında allanırlar. Özür dilerim, ziyalılar əksəriyyəti. Allananlar. Bu olar mı? Bu yar mı? Yani xayanı tapmamışam, deni tapmamışam. Ona göre, yoksa xaya 3 aydan sonra düşecek nedir? Bu ne danışıqdır? Bu ne məntiqdir? Bunu mütəxəssislər məni düzgün başa düşerler. Mən nə danışıram? Elə məntiq olar mı ki, sən əməliyyat eləmişsən ki, xayanı qoyasan yuvasına, çıxmışsan, xayanı tapmamışsan, demişsən apar, 3 aydan sonra düşecek. 5 aydan sonra düşecek. Apar o bazı düşür, düşecek. Belə xaya düşür. Harada var, dünyanın arasında var bu iş. Bilirsiniz mi? Ona göre de mən xahiş edirəm. Bütün bunları dayandırın. Bu məqamlar hamısı bizim xalqımıza yaraşan işler değil. Ona göre de əzizlerim, bu benim arzularım idi ki biz həmrəy olaq. Biz bir yerde olaq. Bu günün xatirinə. Çünkü bu xalqımızın duruşudu, benim yok. Bir mesele de münasibətimiz bir de doktor. Deməli ümumiyyətcə bu ildə bir de tohum yerlərinin sayında, yani kişi tohum yerlərinin sayında, spermatozoidlərin sayında bırakılan yanlışlar var ki, doğrudan da yani çox bir yanlışlığa yol verilir, həm sayılmasında, həm keyfiyyəti göstərsində, onun yəni güya ki hərəkətli məsələlərində. Analizlərdə də. Və bütün bu analizlərin hamısının dəqiqləşməsi çox vacib olardı. Çünki insanların aldadılması burada yəni doğrudan da onların həyatına çox böyük yəni təsir göstərir. İdət doktor, bax mənim bu günlərim xəstəyə yazıb WhatsApp-da ki, doktor 5 ildə ailəliyik, toyumuz olub, uşağımız yoxdur. Biz həkimlərə müraciət etdik, müalicələr götürdük. Daha sonra demək orada biz müalicələr götürəndən sonra bizi dedilər ki, bu müalicələrin kömək o qədər yoxdur. Gəlin sizi əməliyyat eləyək. Əməliyyat eləyək, varkosel əməliyyatı eləyəcəyik. Toxum güya 5%'dir, bununla səndən uşaq olası deyil. Əməliyyat elədilər deyir, 2 ildir bundan qabaq. Bizə dedilər ki, 3 aya, 6 ay ərzində əməliyyatdan sonra uşağınız olacaq. Təbii olmaz. Sonra deyir, bizi vaxtaşırı həkimin yanına getdi, bizə dərmanlar da yazdılar. Qəbul elədik. Yoldaşımın isperması, toxum hüceyrələri oldu deyir 20%, oldu 25%, oldu 40%, oldu 45%, 49% 2 il ərzində. Hələ də deyir, uşağımız yoxdur. Bilirsiniz mi? Yox. İnsanlar bunu başa düşmür, qəbul edə bilmir ki, varikosel əməliyyatını eləməklə, bu toxumun yalnız hərəkətli faizi bir varikoseldən masılıdır. Bunu cərrah bilmir. Əmək nəyə vəd verir? Söz verir insanlara ki, əməliyyatdan sonra sənin toxumun faizi qalxacaq. Əziz cərrah qardaşım mənim. Mənim sualıma sən cavab ver görüm.
Sen onun fruktozasını yoklamıştın mı? Tohum kisesinde yaranan fruktoza ne vezetteydi? Bilirdin mi onu? Sen bana de yine prostat vezi yoklamıştın mı? Prostat vezinde şirenin, tohumun mayesinin 50% prostatın şiresidir. Onun prostatının şiresinde 10% olur o tohuma karşı, 20% olur. Onun yapışkanlığını yoklamışsan mı? Bilirsen mi? Ve bunları bilmeye bilmeye bu insanları niye ağladıp yalanına dersen ki 3 aydan 6 aydan sonra senin uşağın olacak? Ha? Ayıp değil mi bunlar? Bilirsiniz mi? Bunlar hamısı katı dayanmalıdır. Çağızda da artırat İnsanları edelim. Artırat da gelmez orada, mesela budur. Kağızın üstünde yalanlar. Yani, 5%, 20%, 40% ayıptır bunlar. O garibe meseleler var doktor orada. En zamanda endokrinoloji meseleleri bilmesi ya da düşünmüyor. En zamanda orada Müller, Kistelarvatiyan'ı yolu turmanın çok bir yolu var. En zamanda immunoloji meseleler var ki yani bu araştırılmalı. İmmun sistem var bir şey ya da düşünüyor. İmmun yani bunun aparılmasında yani tohum hücrelerinin yani ağrısı gibi faizi var. Ama sayıya da düşünülmesi. Sayı eşitme lazım diyor Hidayet Doktor. Can Polat Klinikası'ndan başka. Tohum hücresinin sayından heşim meşgul olur. Yani tam faiz aktarır. Gençetti bu. Ona göre bu doğrudan da çok yani garibi halde yani insanlar da buna yani soruşmuyor. Bunu yani neyin faizdi? Faiz neyse faiz olmalı da. Evet. Yok, o insanlara dekte bunu. Yemeli biri var 10 milyonun 50 faizi. Biri var 20 milyonun 50 faizi. Bu sayı 20 milyon olmalıdır. 20 milyondan yukarı olmalı tohum hücresinin sayının ki onun da 25-30 faizi aktif hareketli olsa o kişiden tabii yolla 100 faiz şok olur. Yani kişi tarafta problem yoktur o demektir. Olabilir problem kadın taraftadır. Kadında ne baş verebilir? Kadının deyelim ki uşaklığında, uşaklık borularında daralma olabilir. Deyelim ki borunun menfezi daralıp veya tutulubdur. Kadının yumurtalıkları deyelim ki normal funksiyasını yerine getirebilmir. Follikulları yetişmir. Kistiye çevrilir, geriye soğurulur. Bu kadınla bağlı olan problemlerdir. Veyahut da kadının uşaklığında antispeman antitel var. Tohum hücresi sonra düştüğünden hemen antispeman antitel tohumu mahvedir. Veyahut kadın uşağında turşuluk çoktur. Aziz cerrah kardeşim, yarım saat danışabilirim. Uşak probleminden bağlı hansı ki sen diyor bir varikosel eliysen ondan uşak versen cemaata. Ayıptır bunlar. Hiç olmasa etme. Meslehetleşme lazımdır. Harici ülkede androloglar gönderir cerraha. Bizde cerrah ağacın altından tapır. Kuşada tapır. Konuşusu getirir. Halası getirir. Karoğlu getirir. Nevli mahranı getirir. İnsanları verir cerrahın eline ki kes. Cerrah aziz kardeşim sen bilirdin o problem uşak olmur bu ailenin. Başa düştük. O problem bunun belki kadınındadır. Haberin var ondan senin. Ve niye kesirsen? Veyahut da burada yoklamışsan, yani, bilirsen, biz malumat toplamışsan, senet var elinde. Bilirsiniz, insanlar bunu bilmir. Bunları başa sarmak lazım, insan bilsin güneşli. Her meselelerden biri enfeksiyon prosesinin olmasıdır ki, enfeksiyon prosesi yani o kalık alametler burada. İdek doktor, enfeksiyon prosesi Can Polat Klinikası'ndan başka şimdi kabul etmiyor. Niye kabul etmiyor? Yani çok şafirler. Gatiye bilirsiniz mi? Gece aile gelir, 10 yıldır diğer uşak probleminden, muhalifler aralık gitmediğimiz yer kalmıyor. Özde birinci en tez başla İran'a da gitmişik. Elebilirler ki daha böyle büyük bir yere gidiyor. Evet. Yani ki bu 10 ilde bu adam gece diyor ki her gece aileyle sohbet edirem. Kadını veyahut kişisi. Her ikisi diyor ki gecede 5 defa, 3 defa, 2 defa, 1 defa, 4 defa gece sidiye durur. Veyahut 10 defa eyle sorur diyor gece sidiye ifraz için sidiye durur. Bunu infeksiyon içinde tip batır. Bu yüzden sidiye durur. Göynemesi var, yandırması var. Yani burada yakıttaki sidiye giderken yandırma, göyneme, acıştırması, koşa çıkması var. Eğilmesi, dağılması var sidiğin. Buna fikir veren yoktur. Kadınlardan akıntı olur. Bu dilin olur. Hiç buna fikir veren yoktur. Yani, erozyası olur. Fikir veren yok. Kaşınması olur. Fikir veren yoktur. Bilirsiniz mi? Dehşetti bunlar. Birce hormonları ver. Diyor aybaşı düzeldirler. Menstrual sikli düzeldirler. Olmaz bu. Hemen kadınlar ne güne tükür? Kökelirler, tüklenirler, pilenirler, saçları tökülür. İnsan sıfatından derdim ki çıkır, güya uşak problemi halledilir. Ayıptır bunlar. Bunları dayandırmak lazımdır. Ve bütün halkımız bilsin. Hormonal problemle bağlı endokrinologlar meşhur olmalıdır. Ginekologlar yok. O problemi endokrinologlar halledilemelidir. Endokrinologun yanına gitmelisiniz. Hormonlarla bağlı. En azı meslektaşlar. Ben bunu diyeceğim. Öyle hanımlar gelir ki hormonları veripler. Artık yumurtalık uşaklıktan büyüyor. Evet.
O yumurtalığın partlama ihtimali var. Partler o kadın mahvoldu. Çünkü hormonları düzgün dozada verebilmir. Çünkü bu endokrinolog değil lafı. Endokrinolog değilse o hormonu verebilmeyecek düzgün normal. Ve hanımlarda özleri deyirler ki doktor, malciye gitmeyen de menstruasyon vaktinde normal olurdu. Öyle ki başladım malciye, bir ay geçtir, iki ay geçtir, beş ay geçtir, üç ay geçtir. 6-7 gün menstruasyon olmur, 2 gün olur, 3 gün olur. Bunun hepsini yazık insanlar danışır. Eşittikçe dehşet beni büyür. Ve deyir doktor görsem çökelmişem, tükülenme gelip bedenimde, saçım tökülür. Özüm bugün de bilirsiniz. Bunlar hamsı yanlış, sef diagnozlar diyor, uşak aktarırlar. Uşak problemi hallediler diyor. Bilirsiniz ona göre ben hahiş edirem. Her bir kesten klinikanı, hekimi, mütekassı seçende düzgün seçelim. Ümumiyyətən doktor, bu bence cemaatta, ixtisasın özünü gerek cemaata başlasalar. Androlojiyanın, androloji sayesini bu insanlar həzm eləməlidir. Həzm olur mu? Bak, androlojiyanın... Danışırsınız, bak bir şey. Bir mesele deyim de, bir mesele hakkında. Yani böyle fikrimizi bildirerek, ümumiyyətən yani bak, adi bir şey görsün. Mesela kalkan varı bez hakkında ümumiyyətən yani fikirleşen yoktu, düşünen yoktu. Tamam. Ama bilim de ki kalkan varı bezin ne kadar burada fonksiyonu var, ne kadar burada rolü var. Hem hamileliğin yaranmasında, hem yaranmamasında, hem insan əsəb sistemi yaranmasında, terlemelerin meydana gelmesinde, aynı zamanda insanda pilenmenin, kökelmenin yaranmasında ve bütün kalkan varı bezin fonksiyonu araştırılmada o kadar yer diğer yanlış malzeme fark etti insanın mədəsində yaramaya getirdi. Tamamen ediyoruz. Bilirsiniz de doktor. Defalarca ben rastlamışım. Evet. Hasta gelipdir. Endokrinoloji pozğunluğum bu arıydı benim. Ha, mene verdiler kolesterol bilgiydi, mene verdiler Dasinex vesaire vesaire. Deyirəm ki, sende prolaktin çok uydu. Deyir ki, dersen dediler ki çok uydu. Ancak prolaktin çok olan hanımlarda, tabi prolaktin çokluğu kadın sonsuzluğunu verebilir. Ama prolaktin çokluğunda kadının süt vəsinə süt gelir. Kız uşağı da olsa, gəlin kaylağı da olsa bunu herkes bilmelidir. Eğer bu gelmirse, demeli burada prolaktin bir o kadar büyük maneçilik vermir. İnsanlar bunu bilmir. Soruşum deyir, yok doktor. Ancak buna illerle veripler, Dasinex, aylarla, Klosilbegit veripler. Hormonal problemlerde bunlara dexametazon adı verirler. Testosteron azaldırlar, nakarlar bilirsiniz mi? Ağılına gelen iş görmekle, yenenenin bəxtinle övlad problemi həll olmur. Övlad problemi elimle, praktikayla, təcrübəyle həll olur. Yani buradan bu problemi halletmek için sen ağlıma gelen oradan buradan 2-3 derman verdin. Yani nenem baktı görüm bu tutacak tutmayacak diyeceğine buna uşak verdi. Öyle mesele olmur. Ona göre de ben bunu herkese deyirəm bugün aziz televizyon tamaşaçıları. Sizler biraz da problem sizdedir. Siz gördüysen eğer o malcanın bir ay sana kömək olmadı 10 gün 20 gün sen ne gelsin orada? Ve uşak probleminin halli için 4 ay vaxt lazımdır. Yani, ya təbii veya da süni maylanma. Aşlamanı ben böyle diyeceğim özüm ki konkret kabul etmirəm. Çünkü aşlamada 80% halda uşağından kenar hamilelik baş verme ihtimali var. Bu birdir. İkincisi aşlama 5-10% halda tutabilir tutsa da. Ve orada xəstə uşağın əmələ gelme ihtimali da büyüktür. Çünkü Allah Teala uşaqlıq boynunda kadının bir süzgeç qurub. O süzgeçten tohum hüceyrəsi xəstəsini bırakmır. Ancak aşlama olmanda şprislə o uşaqlıq boynunu yırtıp girirler içeri uşaqlığa daxil olurlar. Spermanı şprislə birbaşa tohumu vururlar ora. Ve burada xəstə uşağın dünyaya gelme ihtimali çok büyüktür. Xəstə bir tohum hüceyrəsinin birleşmesinden xəstə uşaq əmələ gələ bilər. Ve eyni zamanda burada uşaqlıqdan kənar hamiləlik 80% halda əmələ gələ bilər. Bu belədir. Bu mənim sözüm deyil, bu elmdir. Bir məsələyə də və bunu da bir insanlar bilmirlər. Aşlamaya. Yadınızda doktor, hələ aşlamadan bir məqamı da deyim sizə. Bir ailə gəlib çıxıb bizə 15 il uşaq axtarır. Gediblər bir həkimin yanına. 4 dəfə toxum sıfırdır kişidə. Xaya yox, toxum sıfır. 4 dəfə həmin kişinin toxumunu götürüb qadına güya aşlama edirlər. Hələ 10 dəfə edəcək. Hələ deyir ki, qadın gedib gəlib hər dəfə də filan qədər hesab alıb və qadın deyir ki, ay bana bu 4 dəfə oldu alınmadı. Deyib 5-ci gəl alınacaq. 5-ci də eləyiblər. Alınmayıb. Axırda deyib ki, bə nə oldu dedim 5-ci alınacaq. Deyir yox ey. Bu 20 dəfə gəlib getməlisən ki, bəlkə tutdu. Və bunu insanlar bilmir ki, bu insanın toxumu bir ədəd yoxdursa
Sən nəyinə aşılam edirsən? Orada nə tutmalıdır? 200 min dəfə ilə orada toxum yoxdursa, nə tutmalıdır, nə cür uşaq qalınmalıdır? Görün, bunu eləyən adamın da başı işləmir. O həkimin, yəni savadlığı yoxdur. O toxum üzeri tanımır. Öyle bilir ki, sperma məhlulu toxum deməkdir. Bu onu bilmir, bu bir. İkincisi, o insan özü də bilmir. Demir ki, ay kardeşim, ay bacışına dönüm, mənim bir toxumum yoxdur, sən içeri onu vurmaqla nədən uşaq qalacaqdır? Toxum mayesinin içində toxum hüceyrəsi yoxdur, bir ədəd olsa yoxdur. Bilirsiniz mi? Bu cür haqsızlıqlarla, bu cür ədalətsizliklərlə, bu cür bu işlərlə o qədər rastlaşıram ki, inanın, televiziyada danışanda biraz əsəbi, agresiv danışıram. Bunların hamısının səbəbi budur. Mən onları görürəm, mən dəhşət məni bilir ki, yəni belə iş görmək olar görəsən. Ne kadar danışılır deyilir, ne kadar mariflendirme yedir. Bir mesele, deməli, ümumiyyətlə, yani, cinsi zəiflikdə aparılan müalicə taktikası haqqında, yani, doğrudan çox büyük yanlışlıqlar var. Ve burada aparılan bu yanlışlığında doktor. Esas mesele, yani, hamı git filan dermanist, buna mesele həll olunacaq. Ama bilmir ki, cinsi zəiflik ne boyda ağır bir problemdir, ne kadar doğrudan da çətin bir problemdir. Ve burada, yani, bilirsiniz, kardeşim, səbəblər var. Cinsi zəifliyin səbəbləri çoxdur. Bəli. Dayanmadan 35-40 səbəbi sadalaya bilərəm. Ancaq aptekdən alınan dermanlarla o gücləndirici insanın cinsi funksiyası düzəlir mi? Bərpa olur mu? Qətiyyən yox. O müfəqqəti təcrübə yardım sənə kömək etdi, əziz qardaşım. Amma bil, sabahını məhv etdi. Sən onu bilməlisən. Çünki o damarları basa-basa qanla doldurur, damarları tonusdan salır və səni sabaha hazırlayır namizət impotensiya. Bunu bilməlisən. Sən rü namizət oldun. Sən impotensiya doğruca girəcək. Cinsi funksiya get-gedə zəifləyəcəkdir. Və bilinməlidir ki, birinci cinsi zəifliyi müalicə etmək üçün, əzizlərim, infeksiya yoxlanmalıdır. Hormon, sinir, psixoloji məqam. Ondan sonra gəldi damar patologiyası. Bəzən olur ki, bunların dərmanlar, medikamentöz səbəbləri. Hansı xəstəliyi var? Şəkəri bəli. Var mı? Təzyiqi var mı? Şəkərə qarşı nə qəbul edir? İnsulin. Eləsi var şəkər və insulin qəbul edir. Təbii ki, burada iki qat zərbədir cinsi funksiyaya. Və yaxud təzyiq dərmanları var. Və yaxud nevroloji dərmanlar var. Psixoloji, psixiatrik dərmanlar var. O dərmanlar hamısı cinsi funksiyanı öldürənlərdir. Məhv eləyənlərdir. Bilirsiniz mi? Araşdırdıqca görərsən ki, nə qədər dolaşıq problemlər var. Bu problemi bir aptekdə işləyən bir gücləndirici verməklə həll etdi mi? Qətiyyən yox. Özün özünə qəsd etdin, əziz qardaşım, bunu bil. Özün özünü məhv etdin. Ona görə də cinsi funksiyanın bugün mən dərdimdə durdur. Əsasən, daha çox yaranma və yayılma səbəblərindən birisi infeksiyon faktordur. Və insanlar onu bilmir. Ne için? Vaxtında aparılan düzgün müalicələrdir. Həm düzgün müalicə. Eyni zamanda infeksiyon faktörünün arxa bədənin keçilməsidir. Bu bir. İkinci, infeksiyanı niyə çox yayılır? İnsanlar infeksiyanın keçmə yolunu bilmirlər. Bəli. İnsanlar elə bilir ki, infeksiya daxil olanda xəstədən sağlama mütləq onun silik qanının axıntı olmalıdır. Bəli. Axıntı yoxdursa bu işə normaldır, pırtdı, qutardı, artıq buna xəstəlik keçmədi. Amma o bilmir ki, 80% halda heç bir axıntı olmadan infeksiya keçdi. Və o 3 ay, 2 ay bədəndə qalandan sonra başlayır. Kişilərdə cinsi funksiya zəifliyi, cinsi həssaslığın sönməsi, cinsi həvəsin azalması, erkən boşalmalar, ikinci həftə həvəsin olmaması və s. Bu gedəndən sonra insanda başlayır artıq psixoloji məqamlar, yuxusu pozulur bunun, əsəbləri körlənir, bu insanlarda baş ağrısı olur, çünki onu infeksiya verir. İnfeksiyan toksinindən xəstələrdə baş ağrısı olur, ən çox günün ikinci yarısında. Əsəb pozulması olur, yuxu pozulmaları olur, halsızlıq, yorğunluq, tənbəllik, ərincəhlik olur onların canında. Onlarda mədəbağırsa düz işləmir, daimi köp olur, qaz olur, qəbizlik halına rastlaşırlar. Bəzən islanla qəbizlik növbələşir o insanlarda. Bilirsiniz, eyni zamanda bu insanlarda bəzən təzyiq başlayır oynamağa. Ürək döyünmə, ürək çırpınmalar olur, ürəyə iğnə batan kimi hallar olur. Ne edirlər bunlar? Gedirlər ürək həkiminə. Kardiyograma çıxartdılar, heç nə yoxdur, gül kimisən. Bu insan deyir ki, mən ölürəm, bu deyir gül kimisən. Necə gül kimiyəm, mən ürəyim döyünür, çırpınır, ölürəm. Xəstə ilə həkim arasında, belə deyək, anlaşılmazlıq baş verir. Və xəstə o həkimə inanmır. Uçurum yaranır artıq orada. Uçurum yaranır, bəli. Və bilirsiniz mi, xəstə özü də bilmir ki, bunu bədənində bu ürək döyünməni, ürək çırpınmanı, ürək əsməsini, eyni zamanda təzyiqin oynamasını, qalxmasını, enməsini öz-özünə. Bunu verən infeksiyanın toksinidir, zəhərdir. Onu yıxşıran kimi bu hal itir. Ondan sonra bu xəstələrdən daha bel ağrılar olur.
Bel üzülmeler olur. Səhər yuxudan duranda bel quruluğuna dururlar. Və insan yatır ki, dincəlsin, dursun. Ancaq infeksiya bədənində olan insanlar yatanda elə bil ki, daş daşıb, yorulub yuxudan dururlar. Leş kimi dururlar. Durmaq istəmirlər. Dura bilmirlər bu insanlar yuxudan. Və belə insanlar get-gedə psixologiyasına müəyyənləşir olur. Nə baş verir? Bunlarda məsuliyyətsizlik yaranır. Ərincəklik yaranır. Hərdəm xəyallıq, qərərsizlik, qətiyyətsizlik. Bunlar heyecan istəyir. Heyecan çox var. Bunlarda qapı döyüldü, telefon zəng çaldı. Bunlarda qorxu yaranır. Hər zaman bəd xəbər gözləyir. Trivoqalı həyat yaşır, həyecanlı. Heyecanlı həyat yaşır. Bunlar elə bilir ki, qapı döyüləndə deyəcəklər kimsə öldü, kimsə avariya düşür, yaxud telefon zəng çalanda. Bunlar heç vaxt düşünmür ki, bəlkə dəvətnamə verirlər bizi, bəlkə bizi toya dəvət edirlər. Bu cür düşüncə tərzi onlarda olmur. Və bu insanlar ona görə həddən artıq çox qorxaq olurlar. Bu cür həyecanlı vəziyyətdə yaşayırlar, nevroz deyirlər buna. Ancaq bilməlidirlər ki, nevroz hər bir xroniki infeksiyanın son fəsadıdır. Yəni, orada infeksiya gizlənib ki, bu xəstədə nevrozu yaradıbdır. Səbəblərdən nevrozun bir neçə səbəb var. Səbəblərdən biri və ən yekəsi elə budur. İnfeksiya. Onu istəyirəm beləcə. Əsas oldu, eyni zamanda dəridə baş verən dəyişikdə gedir. Civcənin olması, quru... Dəridə civcələr yaranır, dəd doktor. Qonokok infeksiyasında, məsəl üçün də, kürəyi xəstənin pirişik deyilir, səbki civcələrlə dolu olur. Bu insanlar nə qayırır? Şəfələnmə gedir bəzi vaxt. Sifətlərində çox var onların başı. Alın hissəsində. Həmən çopurluq yaradır. Bəli, civcələrlə dolu olur bunlarda. Və eyni zamanda bu xəstələrdə təbii ki, soyuq olanda tez esiriyə getmə, yandırma, gönümə açılma olur. Bunlar bunu soyuqla ərəqələndirlər. Ancaq bilməlidirlər ki, bu infeksiya bədəndə var idi. Biz soyuqa çox sağ ol deməli ki, gizlənən infeksiyanı çıxartdı üzə. Bunu insanlar bilmir. Eyni zamanda burada insanlarda oynaqlarında ağrılar olur. Bu dəfələrlə biz demişik, xlamida infeksiyası. Məsəl üçün, bu gözdə konjunktivit, yəni gözdə ovcalanma, ovalanma, qaşınma, qızarma hallarının baş verməsini verir. Ən çox da qızarma nə zaman olur? Hamamdan sonra. Xəstələr deyir, gözümə şampun düşdü, sabun düşdü hamamda və s. Bu cür yozmalarla şeydir. Amma bilmir ki, burada xlamida infeksiyası var. Eyni zamanda xlamida silik yollarına sistit uretriti verir. Az-az qırıq-qırıq tesesi diye getmeleri, yandırma göynemeleri verir. Eyni zamanda oynaklara artrit verir. Oynak ağırlarını, iltihabını oynağın. Oynaklarda ağırlar olur. Oynaklarda ses olur. Oynaklarda istilik temperatür olur bəzən. Ağrı verir oynaklar xəstənin. Bel ağrısından tutmuş, diz, daban, topuq vs. nahiyelerde ağırlar olur xəstələrdə. Eyni zamanda xlamida olan xəstələrdə üzlərində ləkə olur. Yanıq ləkəsi kimi bəzən. Tük çıxmır həmən yerdən. Xəstələr bunu bilmir. Yüzlərlə mənə ailə gəlib, uşaq problemindən bildiyiniz kimi doktor, üç bacı deyilən tipdə xlamida, mikoplazma, uroplazma bu infeksiyalar hansı ki sonsuzluq verir həmdə. Sonsuzluq verir həmən xlamida. O insanların mən üzündə həmən ləkəni görürəm, özünə sual verirəm ki, buradan tük çıxmır, nə üçün çıxmır deyir, bilmirəm. Elə bu gəh itir, gəh gəlir. Baxın, orqanizmi güclü olanda xlamidanı məhv edir, biraz tük olur. Orqanizmi zəifləyən kimi, immunitet aşağı düşən kimi həmən ləkə yenidən yaranır. Xəstələr bunu bilmirlər, bilirsinizmi? Eyni zamanda serili qışaları, bilirsiniz, hətta ağız boşluğunda, dilin üzərində ağərp olur, ərpin altında isə qansız eroziyalar yaradır xlamida. Xlamida, bax, 5 bu funksiyanı eyni zamanda xlamida, mikoplazma, uroplazma, kişi və qadın sonsuzluğunda çox böyük rolu var. Və demək olar ki, sonsuzluğun əksəriyyətində xlamidanın rolu var. Bilirsiniz mi? Bu infeksiyaları itirməmiş cinsi funksiyada düzələn deyil və uşaq problemindən olan deyil, uşaq inkişafdə qalması olur və ən ağır bir problem kimi deyə bilərdim ki, burada infeksiyon səbəb olarsa ən çox da sitomegalovirus, gerpes hamiləlik inkişafdan qalır. Bunu bilmək lazımdır, bir mənalı. Və yaxud da eybəcəliyə, qüsurla doğulur o uşaqlar. Hansı ki, tutaq ki, onlarda ağız boşluğu var, qida borusu yoxdur. Qida borusu var, mədəsi olmur o uşaqlar. Təbii ki, yaşamır. Bir gün, iki gün yox olur. Yəni, ondan sonra bu uşaqlarda deyək ki, digər qüsurlar verə bilir. Çəp gözlük, doşan dodaqlıq, qurdağızlılıq və s. Bunu infeksiyalar verir. Və insanlar, bilirsinizmi, bəzən o uşaq salmaları deyirlər ki, qadınla bağlıdır. Kişi tutmaq olmur. Çünki həkimlər də kişiləri o cür qəbul edirlər. Burada əgər uşaq inkişafdan qalıbsa, infeksiyon faktorudursa, sitomegalovirus gerpesdirsə və yaxud xlamida, mikoplazma, uroplazma hansı birisi varsa bunun,
Burada bir kadını muayene etmekle ikinci hamileliğe ceza verirler. Özü de 3 aydan sonra, 5 aydan sonra, 1 aydan sonra. Bu dehşettir. Bu qəti yığışmalıdır. Herkes bilmelidir. Hansı ailede uşaq salma bir dene de olsa varsa, uşaq inkişafdan qalma bir dene de olsa varsa, mütləq o ailə cütlüyü her ikisi, biri yok, her ikisi tibbi muayenədən keçib, infeksiyaları yoxlanıb, ikisi de müalicə almalıdır. Ve o infeksiyalar yığışandan sonra bir il 6 ay tekrar hamileliğe icazə verməli deyirlər. Verərlərsə hemen hamileliğin düşmə ihtimali %100'dür. Ve ona göre de aileleri ben kabul edirəm. 2 ildir deyir evliyi 4 dəfə hamile olub 4'ünü de sağlıb. Özde kişi deyir, mende elə problem yoxdur doktor. Bunda da problem, uşaq saxlaya bilmir. Uşaq inkişafdan qalır, uşaq düşür. Bilirsiniz, dəhşətdir bu. Sonra o yoldaşla mən söhbət edəndən sonra özü başa düşür ki, bunda böyük problem var imiş. Deyir, mən, biz hətta olubdur ki, ailə cütlüyü deyir. Ər-arvad ikimiz də getmişik həkimin yanına ki, bizim uşağımız üçün deyir ki, kişidə problem yoxdur. Kişi sən çıx çölə, sənin problemin zaten yox. Sənin problemin olsa, yoldaşın hamilə qalmazdı. Sən çıx çölə, sən bizə lazım deyilsən. Bu qadında da problem. Dəhşətdir bunlar. Bu, dəhşətdir ona görə ki, uşaq problemi iki nəfərin işidir, bir nəfərin deyil. İnfeksiya birində varsa, digərində də var. Necə yani burada kadının təmizlədiyin infeksiyasını her şey meselelerle oldu mu? Deməli bu həkimlerin hemen o kişini kabul etmeyen, qovan həkimin androloji elminden, bu elminden, uşaq probleminden qəti xəbəri yoxdur. Özü bilmir nə ilə məşğuldur. Bilirsiniz mi? Bunu insanlar bilmir. Və insanlar bilmədiyinə görə zulma düşüblər. Dəhşət bilir. Və eyni zamanda sizin de bəzən olur ki, 4 dəfə, 5 dəfə hamilelik baş verir, inkişafdan qalır. İnfeksiya biraz dərəliyir. Kişi də toxumun sayını hərəkətli fazla qaldır. Qadınlar da boruya doğru irəliyərək boruyu daraldır. Boruyu bağlayır. İndi hamilelik ümumiyyətlə baş vermir. Bax, bilirsiniz mi? Ona görə infeksiyalı ailələrdə bu uşaq salmalarda olursa, təcili gecikmədən həkimi klinikanı düzgün seçin. Çünki o infeksiya ilerleyecek, indi hamiləlik ümumiyyətlə baş verir. Minlərlə bir ailə var. Minlərlə. Dərmana tabi olmur. Bəli. Bu dərman artıq o infeksiya təsir göstərmir. Onu insanlar bilmir artık. Çünkü verilen el forma nədir? Verilen dərman forması doğrudan düzgün seçilmir. Müddət düzgün seçilmir. Bu bir ikincisi. Doktor, baxın, infeksiya öz formasını dəyişib, el formayı alırsa, təbii ki, burada infeksiya 1 il, 2 il, 3 il bədəndə qalır. Öz formasında el formaya. Sən dermanı verirsen ki infeksiyanı öldürəsən, infeksiya səndən ağıllıdır. O dermanı qida maddəsi kimi istifadə edib biraz artıq çoxalır. Bunu mütəxəssisə gözəl bilir. Bilirsiniz mi? Ona görə də mən deməkdə sözüm budur ki, burada işin düzgün aparılmasında klinikanın həkimin düzgün seçilməsi və 2017-ci il inşallah xalqımıza düşərli olsun. Amin. Və Azərbaycan xalqının Milli Genofonduna az da olsa biz demək istəyərdim ki 2016'da müəyyən qədər kömək edə bildiksə 2017'de inşallah böyük köməyimiz olar. Burada bir məsələ mən demək istəyirəm. 2017'de yəni profilaktika ilə olsun, yəni xəstələr xəstələnməmişdən özlərini doğrudan da yoxlatsınlar və təbii aşkar olun və müalicə olsun. Yəni bizim ən böyük arzumuz olar ki yəni insanlar profilaktik müalicə ağırlaşmadan gəlsinlər. Bəli, ən böyük arzumuz. Çox sağ olun. Mən bir daha studiyamızın qonaqlarını tamaşaçılara təqdim edeyim. Ukrayna Androloqlar Asosiasiyası müzvü, Androloq Elm üzrə Ukrayna Antibelimləri namizədi, Dr. Canpolo Klinikasının baş həkimi Canpolo Dimanov və Ukrayna Androloqlar Asosiasiyası müzvü, Dr. Canpolo Klinikasının baş həkimi birinci müavini Vəhət Mustafayev. Və birdən mən, Klinikanın Mətbuat Mərkəzinin rəhbəri Şöhrət Eldəniz. Sağ olun, yeniniz mübarək.